Bostan ecelse şeker şerdim var. Bu sebepten susu dermeye çok derdim var. Alemi seride cevap ile bir ahdim var. Varamız eylediğim ahd ile peymanım ile. Her şeyi kalbime bağla, boyanan kanım ile.
Səninən həşrə gəlir başlar əlimdə şühəda Üsər abi başıma gəl edərəm mən də axa Gələrəm məhşərə bu zülfü pərişan bilə Mələ eyləmişəm ey bacı cananı bilə Mələ eyləmişəm ey bacı cananı bilə Hər seyir kər bu bəladə boyanan qanım ilə Ümmətə cümlə şafa edərəm əmsəl ilə Kərbəladə bulaşan qanın bir ahad ilə Şübri düm yaxasın mən tutaram şivən ilə Ey bacı cananım ilə Hər seyir kərb-ü bəladə Boyanan hanım ilə Dünya isər həvli qiyamətdə yetişdim dadə Raciyəm bir də ümidim sənə var qıbadə Yeah.